44 günlük vətən müharibəsi zamanı ermənilərin Ağdama vurduğu ziyan nəticəsində ümumilikdə 1560 tikiliyə zərər dəyib. Hazırda həmin evlərin bərpası istiqamətində işlər davam edir. 20 dağılmış fərdi yaşayış evinin hər biri Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin nəzarəti altında yenidən tikilib. 8 evdə isə tikinti işləri aparılır. Evimizə oktyabrın 8-ci günü mərmi düşdüyünlə də bağlı dağılmışdı. Çox sağ olsun Prezidentimiz, Ali Başkomandanımız. Allah kömək olsun, müasir layihə ilə çox gözəl şəraitlə evimizi tikdi, verdi özümüzə. Çox sağ olsun. Öz köhnə evimiz 3 otaq 1 quxunaydı. İndi bu layihə ilə tikilən ev 4 otaq 1 quxunadır. Mən uzaq yer dedim. Gəldim ki, heyvanların da məhv olub. Onun yeri də məhv olubdu və evin bir kəlləsi də hamısı məhv olubdu. Allah canlarını sağ eləsin, Prezidentimizə kömək olsun. Onun sayəsində bütün bu təmir işlər hamısı başa çatdı. Evin neçə otaqlı idi? 4 otaqlı, 4 otaqdan ibarət idi. İçinin hamamı qoxunası, lazım olan şeyləri və onun yerindən bir kənara həmin məhlədən ev 5 otaqlı, içinin hamamı qoxunası hər bir şeylə təmin olundu. Çox sağ olsun dövlətimiz. Bundan başqa Ağdamda dağıdılmış 5 qeyri-yaşayış obyektinin inşası gedir. Minə yaxın tikilinin təmir-bərpa işləri yekunlaşıb. Rayonun Təzəkənd kəndində isə 3 vətəndaşa Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədrinin birinci müavini Namiq Hümmətov tərəfindən evlərin açarları təqdim edilib. Ağdam rayonu sayca Tərtər və Gəncədən sonra 3-cü ən böyük zərər dəymiş rayonlar siyasındadır. Burada 46 məntəqədə ümumilikdə 1600-də yaxın obyektə zərər dəymişdir. İndi hal-hazırda olduğumuz Təzəkənd qəsəbəsində 3 qəzalı ev və 100-ə yaxın təmir bərpa işləri görülüb və indi sizin iştirakınızla artıq vətəndaşların istifadəsinə verilir. Xatırladım ki, qəzalı evlərin yerinə köhnə ölçülərindən biraz da artıq ölçü olaraq 2, 3, 4 və 5 otaqlı eyni tipli müasir standartlara uyğun olaraq evlər tikilib və vətəndaşlara Ağdamda görülən təmir bərpa işlərinin artıq 70% yekunlaşıb. Bu il sentyabrın 1-də isə bütün işlərin başa çatdırılması planlaşdırılır. Qeyd edək ki, ölkə başçısının 2020-ci il sentyabrın 27-sində başlayan Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, habelə infrastruktur obyektlərinə, sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında sərəncamına əsasən bu sahədə olan bütün problemlərin həlli nəzərdə tutulur.